Xırdalan şəhər 2 nömrəli tam orta məktəbdə 2016-2017-ci tədris ili üçün məktəb qədər uşaqların hazır qrupuna 150 uşaq daxil olub. Bu barədə sözgedən təhsil müəssisəsində 3 oktyabr məktəbə qədər uşaqların hazırlıq qrupuna daxil olması münasibətilə təşkil olunmuş tədbirdə bildirildi. Pedaqoji heyətin və valideynlərin də qatıldığı tədbirdə Xırdalan şəhər 2 nömrəli tam orta məktəbin direktoru Ədalət Cəmalova çıxış edərək bildirdi ki, 5 yaşı bu il tamam olan uşaqlar məktəbə qədər hazırlıq qrupuna cəlb olunublar. 5 yaşlıların təhsili həmişə məktəbə qədər təhsil müəssisələrində məktəbə hazırlıq qruplarında həyata keçirilir. 2016-2017 dərs ilindən dövlət ümumi təhsil müəssisələrində də bu qrupların təşkilinə start verilib. Bununla ilk növbədə 2011-ci il təvəllüdlü uşaqların qruplara cəlbi məsələsi həll edilir. Xırdalan şəhər 2 nömrəli tam orta məktəbdə 3 oktyabr məktəbə qədər uşaqların hazırlıq qrupuna daxil olması bilik günü kimi qeyd edilir. Bugün 5 yaşlı körpə fidanlar üçün əsl bayramdır deyən direktor rəhbəri olduğu məktəbin bu iki uğurlarından danışdı. Diqqətə çatdırdı ki, 2015-2016-cı tədris ilində 147 məzun ali məktəbə sənəd verib. Onlardan 135 nəfəri respublikamızın, 22 nəfəri isə xarici ölkənin ali məktəblərinə daxil olaraq tələbə adını qazanıblar. Ən sevindirici hal ondan ibarətdir ki, Xırdalan şəhər 2 nömrəli tam orta məktəbdən bu il ali məktəbə qəbul olan şagirdlərin 11 nəfəri 600-dən yuxarı, 19 nəfəri isə 500-600 arası bal toplayıblar. Belə yüksək nəticə əldə olunmasına təbii ki, müəllimlərin əməyi də danılmazdı. Ədalət Cəmalova çıxışın sonunda 5 yaşlı körpə fidanları və onların valideynlərini təbrik etdi. Daha sonra söz şagirdlərə verildi. Məktəbin birinciləri vətənə, torpağa həsr etdikləri şeirlərini tədbir iştirakçılarına ərmağan etdilər. Sonda 5 yaşlılar üçün məktəbə qədər hazırlıq qrupuna daxil olması üçün ilk zəng vuruldu. Uşaqlar sırayla öz siniflərinə daxil olaraq dərslərinə start verdilər. Məlumat üçün bildirək ki, ölkəmizin bütün ümumi təhsil müəssisələrində 5 yaşlı uşaqların məktəbə hazırlıq qrupuna daxil edilməsi Azərbaycan Respublikasının Nazirlər Kabinetinin 11 iyul 2016-cı il tarixli 272 nömrəli, Təhsil Nazirliyi isə 548 nömrəli sərəncamı ilə həyata keçirilir. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.